Hörmətli forum iştirakçıları, bütün Azərbaycan davasının böyük lideri Əbülfət Elçi bəy, Azərbaycan Milli Azadlıq Hərəkatı təlimini, konsepsiyasını işləyib hazırlayarkən, Qarabağ problemini Azərbaycan Milli Azadlıq Hərəkatının tərkib hissəsi, problemi kimi formulamışdır. Və Azərbaycan Milli davasına falan hər bir təşkilat, hər bir şəxs, hər bir fəal Qarabağ məsələsindən yanaşarkən məhz bu baxışı rəhbər tutmalıdır. Və buradan da o çıxır ki, Qarabağ problemi tək Azərbaycan Respublikasında yaşayan 10 milyonluq Azərbaycan xalqının, Azərbaycan türkünü və vətən Azərbaycandan digər xalqların yox, bütün dünyada özünü Azərbaycanlı sayan, Azərbaycan türkü sayan, vətənli Azərbaycan hesab edən bütün xalqların bildiyi bir problemdir. Və bu tək bir Azərbaycan Respublikası dövlətinin yox, bir Azərbaycan Respublikası vətəndaşlarının yox, bütün vətən Azərbaycanlıların, insanların, Azərbaycan xalqının 50 milyonluq Azərbaycan türkünün şərəf və namus məsələsidir. İkinci məsələ yenə mən Böyük Elçi bəyin təliminə istinad eləməklə demək, başlarım bu məsələni təqdim eləmək istəyirəm. Bu, Qarabağ məsələsi və bütün Azərbaycan ideyası arasında olan münasibətə aid. Əbülfət Elçi bəy 98-ci ildə Azərbaycan Xalq Cəbhəsi Partiyasının qrup ayındakı məşhur çıxışında bu məsələni bu şəkildə ifadə etmişdi ki, 1918-20-ci illərdə Azərbaycan Demokratik Respublikasının, yəni Azərbaycan xalqının bir hissəsi tərəfindən və Azərbaycan torpaqlarının bir hissəsində müstəqil bir dövlət yaranması ilə Azərbaycan Milli Azadlıq Hərəkatı başa çatmamışdır. Bu hərəkat başlanmışdır, yeni bir mərhələyə demək, daxil olmuşdur və bu mərhələ vahid bütün Azərbaycanın yaranması ilə bərpa olunması yaranması ilə şəkildə formula olunub, başa çatacaqdır. Və bu aralıq mərhələdə bu demək, başlanğıc və bu ideya çatma mərhələsindəki problemləri Azərbaycan Milli Azadlıq Hərəkatının problemlərini sağlayacaq Əbülfət Elçi bəy və orada 19-20-ci əsrdə Rusiya tərəfindən və Rusiyanın köməyi ilə Ermənistan tərəfindən işğal olmuş Azərbaycan torpaqlarının azad olunmasını və özəlliklə Qarabağ məsələsini bu problemlərin əsas məsələlərindən biri kimi irəli sürür. Hörmətli forum iştirakçıları, mən bu fürsətdən istifadə edərək bir məsələyə aydınlıq gətirilməsini olduqca vacib sayıram. Əbülfət Elçi bəyin bu məsələyə yanaşımlarında ən çox təhlil olunan, ən çox hallandırılan və bəzən də təftiş olunan bir ideya var, tesis ondan ibarətdir ki, Qarabağın azad olunması Təbrizin azad olunmasından bir məşhur tezisidir. Və həqiqətən də Əbülfət Elçi bəyin çıxışında belə bir tezis vardır. Lakin bu məsələ kontekstdən çıxarılaraq bir tərəfli qayda görüldükdə demək, yanlış qavranlı və təftişə də məruz məhz bu cəhətdən qalır. Əbülfət Elçi bəyin Qarabağ məsələsi və bütün Azərbaycan ideyası hədəfi arasındakı əlaqəyə baxarkən bunu Azərbaycan Respublikasının demək, taliyi ilə bir tərkib hissəsi kimi demək, verildi və mən çox vacib saydığıma görə həmin hissəni demək, bu kitabdan Əbülfət Elçi bəyin həmin çıxışından oxumaq istəyirəm. Azərbaycan Milli Azadlıq Hərəkatının indiki mərhələdə əsas nailiyyəti olan Azərbaycan Respublikası bu hərəkatının, yəni Milli Azadlıq Hərəkatının bundan sonraki uğurlarının əsas şərti və vasitəsidir. Yəni, həm Güneyin, həm də digər yurtların tarihi əldə etki şəkildə Azərbaycan Respublikasının tarihindən asılıdır. Azərbaycan Respublikasının hansı dövlət ərazisindən yaşamasından asılı olmayaraq hər bir Azərbaycanlının milli siyasi sərvətidir. Bu ideya hər bir Azərbaycanlının şuuruna hakim olmalı. Azərbaycan Respublikasının tarihi isə hörmətli forum iştirakçıları əldə etki şəkildə Qarabağın azad olunmasından və erməni təcavüzünün nəticələrinin aradan qaldırılmasından ibarətdir. Və ona görə də Əbülfət Elçi bəyin həmin çıxışında da və digər baş qonaqlarımızın hər kimi geçən bütün çıxışlarında həm Qarabağın azadlığı demək, Təbrizdən keçir ideyası ilə yanaşı Azərbaycanın azadlığı Qarabağın azadlığına keçir tezisi də bir bəhdə şəklində
keçir və bu şəkildə də baxılmalıdır. Əvvəl Elçimək tərəfindən Milli Azadlıq Hərəkatının problemləri sadalanarkən xüsusi olaraq doğrulanır ki, bunları zaman növbəliyinə qoymaq həm nəzəri cəhətdən, həm şahsi cəhətdən yanlış və səhvdir. Bunların hansının əvvəl, hansının sonra olacağı barədə konkret bu verdiyi planlar tutmaq olmaz. Bu verilməyə bir tarixin necəyi inkişaf ediləcəyi, tamamilə fərqli bir şəkildə inkişaf ediləcəyini də gözləmək lazımdır. Mən bu məsələyə də diqqətinizi cəlb etmək istədim və nəhayət yenə böyük Elçiməyin bütün Azərbaycan təliminin ən mühüm hissələrindən birinə diqqətinizi cəlb etmək istəyirəm. Bu, Azərbaycan Milli Azadlıq Hərəkatının subyektləri məsələsidir. Əlbəttə ki, Azərbaycan Türkləri Azərbaycan dövlətlərinin yaratıcısıdır. Əlbəttə ki, bu dövlətin təminatçısı və bu dövlət yaratıcı bir xalq olaraq Azərbaycan Türklərinin özəl bir yeri və özəl bir rolu var. Amma Əvvəl Elçimək tərəfindən xüsusi olaraq bu məsələ diqqətə çatdırılmış ki, Azərbaycan Milli Azadlıq Hərəkatının subyekti, onun aparıcısı yalnız Azərbaycan Türkləri deyildir. Azərbaycan Milli Azadlıq Hərəkatının subyekti hər bir vətən Azərbaycan olan xalqlar və yenə Əvvəl Elçiməyə istinad edirəm, Əvvəl Elçimək edir, baxın xəritəyə, bütün Azərbaycan yaramızda, burada təkcə Azərbaycan Türkləri bütövləşmir. Orada vətən Azərbaycanın bütün xalqların bütövləşməsi həyata geçir. İstər Talış, istər Kürt, istər Ləzgi, istər demək, bütün başqa yəni təkrar edirəm, Azərbaycan xalqlarının bütövləşməsi həyata geçir. Ona görə də mən yenə bu qətnamədə də bunun öz əksini tapmasını çox istəyərdim. Bütün Azərbaycan ideyası, Qarabağ ideyası, tək Azərbaycan Türklərinin məsələsi deyildir. Bu, tək Azərbaycan Türklərinin taleyini müəyyən etmir. Bu, vətən Azərbaycanın bütün xalqların problemidir. Ona görə də biz Qarabağ məsələsinə burada qətnamədə düzgün tutulmuş bir ideya var ki, dünyada yaşayan bütün Azərbaycan Türkləri, bütün Azərbaycanlılar demək, bu ideya ətrafında birləşməlidir, bu ideya ətrafında, Qarabağ məsələsi ətrafında bayaq olmalıdır, mübarizə aparmalıdır. Onlar harada yaşamasının asılı olmayaraq, orada yaşadıkları xalqları da bu məsələyə cəlb edərək, bu bizim haqq davamıza, beynəlxalq hüquqa uyğun olan bir davamıza, ədalətli davamıza olan demək, onların yardım etmələrinə cəlb edilən olur. O cümlədən bu özəlliklə İranla aiddir. Əlbəttə ki, 30 milyonluq bir Azərbaycan türkünün yaşadığı bir dövlətin, qonşu dövlətlə, işğalcı dövlətlə, düşmən dövlətlə, yəni Ermənistan dövləti ilə bu cür sıx iqtisadi, mədəni və hətta hərbi əlaqələrin olması bir utanç. Təkrar edirəm, 30 milyonluq bir Azərbaycan türkünün yaşadığı bir dövlət, işğalçı dövlətin və düşmən dövlətin və bizə qarşı düşmənçiliyini gizlətməyən, təcavüzünü gizlətməyən bir dövlətinin gərək başçısını öz ərazisində, öz paytaxtında dəvət edib, demək, onu şərəfinə ziyafətlər verməsin, onun səsi oradan gəlməsin. Yəni, bu məsələ əlbəttə ki, çox vacib və diqqət yetirilən bir məsələdir, amma yenə hətta həmin yerdə də İranda yaşayan bütün xalqları bu işə cəlb eləmək lazımdır. Hər yerdə Qarabağ ideyası ətrafında təşkilatlanma getməlidir. Hər yerdə mən şərti olaraq deyirəm, Qarabağ komitələri yaranmalıdır. Qarabağ səsi dünyanın hər üçüncündən eşidilməlidir və bu məsələ ilə əlaqədar mən tamamilə müdafiə edirəm. Bu qətnamədəki ideyanı ki, biz dünya Azərbaycan bir qrup payını çağırmalıyıq və bu məsələdə bir daha təkrar edirəm. Əlbəttə ki, Azərbaycan xalqının nümayəndələrini harada yaşamasından, hansı ölkənin vətəndaş olmasından asılı olmayaraq və onların Qarabağ davasına cəlb etdikləri əlbəttə ki, digər xalqların da nümayəndələrini orada görməyə şad olaraq mən hesab edirəm ki, mütləq bütün Azərbaycan ideyası gerçəkləşəcəkdir. Mütləq bu ideyadan real, böyük Azərbaycan dövlətinin yaranması ilə qurtaracaqdır. Bu təkcə Azərbaycan türklərinin yox, burada yaşayan bütün xalqların təhlükəsizliyinə, inkişafına və tərəqqisinə bir təminat olacaqdır. Biz hansısa bir tayfa milləti deyilik. Biz böyük imperiyalar yaratmış, böyük dövlətlər yaratmış, böyük mədəniyyətlər yaratmış, o ərazidə bu coğrafiyada yaşayan bütün xalqların təhlükəsizliyini təmin etmiş, o xalqların milli hüquqlarından, mədəni hüquqlarını təmin etmiş və inkişafına şərait yaratmış böyük bir millətin övladlarıyıq. Ona görə də inşallah ki, bu coğrafiya böyük Azərbaycanı görəcəkdir, bu coğrafiya vahid Azərbaycanı görəcəkdir, bu coğrafiya bütün Azərbaycanı görəcəkdir və dünyanın qədərini dəyişdirən bu proseslərdə sizə uğurlar